Vətən müharibəsindən, Azərbaycan xalqının qələbə sevincindən və ordumuzun şanlı zəfərindən danışarkən onun dadını çəkməyi özümüzə borc bildik. Bu qalibiyyətin memarlarından biri olan şəhidimiz Kapitan Ceyhun Həsənov. Ceyhun döyüşlərə xidmət etdiyi Beyləqan rayonunun en sayılı hərbi hissəsindən qoşulub. Sentyabrın 27-sində Füzuli və Cəbrayıl istiqamətində düşmənin birinci eşelonunun zərərsizləşdirilməsində, strateji mövqelərin azad olunmasında və yaralı döyüşçülərimizin təhlükəli ərazidən təxliyəsində iştirak edib. Evin yeganə tək oğlu idi. Ona görə ağırdı. Amma o üzdən mən oğlumla fəxr edirəm ki, mən oğlumu bu gün qürurla böyütmüşəm, amma fəxrlə bugünkü gündə oğlumun qarşısında dayanmışam. Göstərdiyi igidliyə və şücayətə görə Ceyhun Həsənov ölümündən sonra vətən müharibəsi qəhrəmanı, vətən uğrunda Füzulinin, Qubadlının və Şuşanın azad olmasına görə medalları ilə təltif edilib. Onun 80 nəfəri təkcə heyət üzvü Ceyhun müəllim olub, Kapitan Ceyhun müəllim. Düşmənlərimiz bizə zərbə göstərən Ceyhun görür ki, çox qanlı xatanı günlərdir. Bizim onların başından yaloy tökürlər. Özünün yanı sevgisiylə, özünün necə deyim, ürəyinin yanı Azərbaycanı sevmək irəmizinlə atıb özünü qabağa sol tərəfdən gedib ermənin 3 dənə postunu məhv edib. Qəhrəmanımız 2004-2008-ci illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində motatıcı ixtisası üzrə təhsil alıb. Təhsilini başa çatdırdıqdan sonra 12 il vətənin ən ucqar bölgələrində xidmət edib. 10 ildən çox Naxçıvanda düşmənlə üz-üzə vətənin keşiyini çəkən zabitimizin kursant yoldaşları onun qəhrəmanlığından qürurla danışırlar. O həqiqətən də kursant vaxtlarında, yəni bir partda oturumuz, danışdığımız vətənə olan sevgisi, vətənə olan məhəbbəti, xalqa olan, cəmiyyətə olan, bütün Azərbaycan ölkəsinə olan sevgisi onu bu günlərin döyüşlərdə öz qəhrəmanlığına sübut elədi. Ceyhun Həsənovun xatirəsi onun adını açılan parkda və dəfn olunduğu 2-ci fəxri xiyabanda anıldı. David Nuraşvili, Ayxan Kərimli, Nuray Mustafa, Xəbərlər.